Verilişin baş sponsoru Mano Süpermarket'tir. Çoxdan gözlədiyiniz Mano Süpermarket artık sizlerin ixtiyarındadır. Her gün yeni keyfiyyətli ərzaq məhsulları ilə sizi qarşılayan Mano Süpermarket'in Gülərüz kollektivi alış-verişdə sizin ən yaxın köməkçiniz olacaq. Siz buradan ət və geniş çeşidli ət məhsulları, süd və süd məhsulları, un məmulatlarını əldə edə bilərsiniz. Təzə tərbiyə və tərəvəzlə yanaşı, evinizə lazım olan digər məişət məhsulları da Mano Supermarket'də. Yolunuzu Mano Supermarket'dən salın. Mano Market sizin güvəndiyiniz marketdir. Ünvan Xırdalan şəhəri, Heydər Əliyev prospekti.
olsun əziz Dünya TV izləyiciləri. Bir həftə keçdi, biz yenə gəldik evlərinizin qonağıyıq. Bugün bir-birinə maraqlı söhbətlər, mövzular olacaq və bizim çox gözəl bir xanım və bir bəy qonağımız var. Xanım qonağımız inşallah verilişin ortasında dəvət eləyəcəm, amma bizim bir gözəl bəy qonağımız var. Çox mehriban, səmimi, gözəl səsi var. Mən onun mahnılarına sevə-sevə qulaq asırdım və onun atasını, özünü çox sevirdim. Yəqin bilirsiniz kimdən bəhs edir, çünki onlar ata-bala olaraq efirə çox çıxıblar. Hal-hazırda özü tək çıxır. Bugünkü qonağımız Rəvan bəy olacaq, Qarayev. Ondan öncə mən istərdim Yusif salamlasın sizləri və sonra davam edək. Yusif. Və bugün Yusif necə də mən özünü oxşadıb, mənə uyğun geyinib. Hə, Yusif? Hər vaxtınız xeyir olsun, əziz və sevimli tamaşaçılarımız. Hər birinizi salamlayırıq. Və Sevinç xanım sizi salamlayırıq. Və musiqçilərimizi salamlayırıq. Tural başda olmaqla onlar birinci dransamını salamlayırıq. Və bizim elə bir qonağımız var ki... Bəli, çox şirin, bayaq dedim, mehriban, elə gözəl, xoş söhbətləri var ki... Sevim, mən özüm o fanat olmuşam. Doğrudan, elə mən də o fanat olmuşam, nə yalan deyim. Mən istərdim, dəvət edim, dəvət eləmədən öncə siz salamlayıram dostlar, inşallah yaxşı olar. Biz başlayaq ki, maraqlı keçsin, Rəvan bəylə başlayırıq. Rəvan bəy gəlsin, xoş gəlsin. Xoş gəlin. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Sənə məktub yazıram, yazıram ki bağışla, bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram, yazıram ki bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Verilişin baş sponsoru Mano Supermarketdir. Ünvan Xırdalan şəhəri, Heydər Əliyev prospekti. Hoş
gəlmişsiniz. Həmişə siz gələsiniz. Çox sevindik bugün bizim qonağımız sizsiz. Və mənim bal səslim Yusif də sizi çox sevir. Görürsünüz necə sadədir. Deyir ki, mən sizin fanatınız olmuşam. Görürsünüz. Əvvəla bütün tamaşaçıları salamlayıram. Gecənin bu saatında necə gözəl romantika var burada. Şamlara baxın. Bu gecə şamları düzüb sənin gəlişinə. Belə bir mahnım da var. Bilirəm. Onu da irəliyən dəqiqələrdə oxuyacağam. Dəvətə görə çox sağ olun. Tamaşaçılara deyirəm ki, çox maraqlı olacaq. İnşallah. Lirik notlarda başladıq, lirik notlarda da davam edəcəyik. Bəli, elə oxuduğumuz mahnı da bugün belə payız fəslidir, həm də uyğun gəldi, çox gözəl, təşəkkür edirik. Ümumiyyətlə, mən mahnıları seçim eləyəndə, mən sizə bir şey deyim də, yəni çalışıram ki, fəslə uyğun, yəni insanların yaralı yerləri var, daha qəlbinə toxunan bir anlar var ki, yəni məsələn, bu dəqiqə nədir, sevgilisiylə dalaşır, nə edir? Deyir ki, mənə bağışla da səhv. Əslində, kişi üzr istəməlidir xanımdan. Ona görə də kişilərin adından oxuyuram ki, qoy, kimin səhvi varsa... Bağışlasın. Bağışlasın da onu. Bəli, bir-iki suallarım var sizə. Mən bayaq da sizlə danışdım. İstəyirəm, tamaşaçılarımız da bilsin mənim əzizlərim. Deyəsən, bu mahnıya klip olacaq, düzdür, Əvan bəy? Bir 10 gündən sonra inşallah klip olacaq. Hı-hı. Mən heç bir klipimi, iki, çox klip çəkdirməmişəm. Mahnılar sevilir ardıcıllıqla. Elşad Qarayevlə olan duetlər də, tək mahnılarım da, amma heç birinə klip çəkməmişəm. Bir, iki klipim olub, onun birini bəyənirəm, birini yox. Səmimi olacağım. Ona görə də çalışacağım bu dəfə qəşəng bir klip çəkdirim. Çünki bu mahnı elədir ki, bu mahnının aranjmanı da çox xoşuma gəlir. Yəni bunu biz Türkiyədə etdik. Gündəm qrupu var, İbrahim Tatlısəsin qrupudur. Yəni mən bunu dost kanalların birində yayımladılar, mağazin verilişlərində. Mən özüm Türkiyədə oldum və özüm şəxsən yazılarda iştirak elədim. Çox möhtəşəm. Bizdə də yaxşı musiqiçilər var ha. Amma yenilik eləmək istədim də. Yəni bunu hamı edir. İstədim bir balaca da çıxım Azərbaycandan qırağda görüm. Nələr var? Yəni necə musiqiçilər var? Çox bəyəndim. İndi klipi çəkəcəyəm, amma yaxşı bir klip olacaq. Hələlik rejissor axtarıram. İnşallah. Rejissorlara burdan səslənirəm əgər özünə güvənən varsa. Buyursun. İşinə baxım çəkəy də. Bəli. Buyursun o zaman. Belə eləyək, mən istəyirəm ki, Yusif də bir mahnı oxusun. Payız fəslinə uyğun bir mahnıdır. Yaxşı sevirəm. Var, yaxşı sevirəm. Mən onu deyirdim. Ruslan Səfəroğlu. Onun yanında mən onu, o mahnını ifa eləyəcədim. O bayaq ona deyirəm. Deyirəm, bu sənin qismətindir. Sonra elə olur ki, mən bir balaca işlərim çıxdı. Getdim Azərbaycandan. Hı-hı. Bir 15-20 günlük. Ruslana dedim ki, qardaş, sən gözlətmə. Onu ürəyin istəyən bir ifaçı, yaxşı ifaçı. Yaxşı ifaçı demişəmsə, deməli, yaxşı ifa eləyibdir. Çünki Ruslan da axtarıb Yusifi tapıb. Bəli. Ruslan bəy, salamlayırıq. Çox sağ olsun. Yaxşı sevirəm gəlsin. Verilişin baş sponsoru Mano Supermarketdir. Ünvan Xırdalan şəhəri, Heydər Əliyev prospekti. Silə dönür göz yaşım mənim, payız gözlərimdən süzülüb gedir. Bu dərtli qəlbimdən sirdaşım mənim, o da əllərimdən üzülüb gedir. Bu dərtli qəlbimdən sirdaşım mənim, o da əllərimdən üzülüb gedir. Gülən gözlərimdən indi bir qəm var. Sevənlər dərdini gətirməz dilə. Yağışda bilinmir gözüm. Sevirəm bilər, gülən gözlər.
yolunda neler seçmişem. Payızda ıslanır, kışta donmuşam. Sana hasret adlı saray tiçmişem. Özüm ellerimle taşın yonmuşam. Sana hasret adlı saray tiçmişem. Özüm ellerimle taşın yonmuşam. Verilişin baş sponsoru Mano Supermarket'tir. Ünvan Xırdalan şəhəri Heydər Əliyev prospekti. Azərbaycanda axırı ki mənim janrımı oxuyan birini tapdım. Eyni janrda oxuyuruq, hə? Mən yoxsa mən belə gəldi. Eyni janrda oxuyuruq. Bəli, bəli. Hə. Məncə də. Vallahi. İstədim deyəm, elə özünüz deməyiniz yaxşı oldu. Çox super mənim. Təşəkkürlər. Doğrudan superdir. Bal səsimiz bizim. Allah səsi və qüvvət versin Yusif. Doğrudan mən o mahnını çox sevirəm. Həm də çox gözəl. O mahnını oxumaq üçün ürək lazımdır. Hər mahnını insan ifa edə bilməz ki. Onun üçün ayrı mühənnə olur. Məsəl üçün rəqqas rəqs müəllimidir, rəqs öyrədir. Onun üçün də ürək lazımdır. Hər adam deyir ki, bəlkə məsəl şeir yazan nə edir? Onun üçün də ürək lazımdır. Aparıcı onun üçün də ürək lazımdır. Amma müğənni üçün 5 qat ürək mən deyərdim lazımdır. Çünki hər adam onu yaşamır. Yusif yaşa-yaşa oxuyur, elə sizin janrınız, siz də eyni ilə yaşa-yaşa oxuyursunuz. Siz necədir? Mən məsələn mahnıları oxuyub yazanda elə olur ki, 5 dəfə studiyaya gedib qayıdıram. Bəli. Gedirəm, girirəm, içəri alınmır da. Yəni zorla oxumaq məcburiyyət deyil ki, zorla oxuyasan. Bəli. O mahnı ürəyimə yatmayınca, yəni qoymuram studiyadan çıxsın. Ha, haçan ki görürəm ki, yaxşı oxunub, yaxşıdır, ondan sonra deyirəm ki, mahnı təhvil ala bilərəm. Verilişin baş sponsoru Mano Supermarket'dir. Ünvan Xırdalan şəhəri Heydər Əliyev prospekti. Yüz sözün var, yüz əməlin, yüz yolun. Yoxdur vəfan, etibarın düz yolun. Aşiqlərlə sıralanıb sağ solun. Birdilərmi, beşdilərmi, nə fərqi? Hamı bilir, mən çəkdiyim bu dərdi. Mat qaldım mən əməlinə, oyununa. İblismişsən, girmiş insan donuna. Neçə qollar dolanıbdır boynuna. İndən belə kim dolayar, nə fərqi? Hamı bilir, mən çəkdiyim bu dərdi. Çox vicdandan dəm vururdun dinəndə. Əmin oldum vicdanını görəndə. Yad əllərin sığalı var sinəndə. Qoca əli, cavan əli, nə fərqi? Hamı bilir, mən çəkdiyim bu dərdi. Bilməz idim səni belə sözüm yox. Dərd böyükdür, çəkmək üçün gücüm yox. El içinə çıxmaq üçün üzüm yox. Yaşayıram, ya ölmüşəm, nə fərqi? Hamı bilir, mən çəkdiyim bu dərdi. Hamı bilir, mən çəkdiyim bu dərdi. Könlümə inan verdim, bir nəğmənin bəstəsi.
gözlerim seni gördüm, oldum illa sen. Kendime inan verdim, bir nağmenin sesi. Gözlerim seni gördüm, oldum illa hastası. Yeme könül bağladım, derdimi çok bildim. Sensiz kalıp ağladım, gözlerim yuhu bildim. Kalmayıp sana sana geri dönüş yeri kalmayıp bir daha kayıtmağın ne fergi hamı bilir ben çektiğim bu derdi hamı bilir ben çektiğim bu derdi Teşekkür ederim, çok sağ olun. Bir dakikadan sonra geleceğim özüme, bəli, çok yakışın. Mən... İstirahat ederim hemen burada. Bəli. Vallahi. Mən Ehtiram Muradlı'ya teşekkür ederim. Şehir onun şehriydi, çok güzel bir şehriydi. Çok sağ olsun. Demek olar, mən çok vaxt onun şehirlerini deyirəm. Onu demek lazımdır, qeyd etmek lazımdır. Dəyizə çeken oldu, çok sağ olsun. Bəli Yusuf, çok güzel bir mahnı. Allah məhəbbət kəzmova rəhmət eləsin. Bizim etsin. Dahi sənətkarımız. Cennet yeri cennet olsun, mekanı cennet olsun, Allah rahmet eylesin. Çok sevdiğimiz bir mahnıdır, yani biz onun mahnılarından büyümüşük, belə deyərdim. Hətta biz bir nəfərin də mahnılarından büyümüşük, o da bizim Elşad bəyimizdir. Allah onun da can sağlığı versin, Rəvan bəyin atası. Teşekkür ederim, ya da saldıq, yəqin ki baxır indi, yox 100% baxır. Salamlayırıq. Bizim iki ümumiyyətlə son vaxtlar duet eləmirik, yəni duet oxumuruq. Tək ifalar edirəm, amma...
duet oxuyan vaxtlarımızda çox duetlərimiz olmadı. İki duetimiz oldu ki, çox sevildi. Biri oldu Cavanlığım, Kimdən küstü Cavanlığım. Bir də Vur zəngi, zəngi, zəngi. Bir də ki, məndən əvvəl oxumuşdu. Onda hələ mən özüm uşaq idim, o mahnıya qulaq asırdım. Vur zəngini tək oxumuşdu. Haradasa 96-cı ilə təsadüf eləyir. Sonra mənə dedi ki, haradasan? Dedim orada. Dedi ki, bu mahnını da oxuyaq. Duet şəkilində zəngi, zəngi. Görək nə olacaq. Gəldim studiyaya, oxuduq. Normal, yaxşı alındı. Heç mən gözləməzdim o qədər seviləcək. Oxuyandan bir həftə sonra artıq bütün televiziyalara dəvət aldıq. Çox sevildi mahnı. Vur zəngi zəngi, eylə yarı səndəngi. O ümumiyyətlə İran mahnısıdır. Onun sözləri İran dilində olub. Biz onu tərcümə eləyib Azərbaycan dilində oxuduq. Aydındır. Bir ki, sallarımla bir salda verim sizə. Nəsə bir konsert mi deyim, layihəmiz mi deyim, nəsə var? Yanvarda Heydər Əliyev adına sarayda böyük konsertimə hazırlaşıram. Artıq məşqlərim gedir. Açıq satış olacaq, yəni biletlər açıq kassa olacaq. Yəni heç hara bilet verməyəcək, dəvət ola bilər yaxın dostlarım bir neçə. Yəni əvvəldən deyirəm, bilənlər bilsin. Açıq kassada satılacaq, yəni, görək nə olur. Bir gün hesablamışam, çünki ikinci gündə indi mən bilirsiniz ki, səmimi adamam da. Hələ inanıram ki, məsələn, nəsə ola bilər ki, ikinci gün bilet satılmasın, amma birinci gündə əminəm ki, hamısı satılacaq. Yaxşı olarsa, gələcəkdə bir də konsert verəcək. Çünki məndən, mənim dostlarım, Instagram səhifəmdə, hər yanda konsert istəyirlər. Mən də istədim, indiyənə kimi konsertim olmayıb. İstədim ki, əgər olacaqsa, qoy yaxşı bir konsert eləyə. Yəni, gücdə hazırlaşırıq, çox yaxşı bir konsert olacaq. Əlbəttə ki, repertuarımı bilirlər, yəni öz ampulamda olacam həmən gecə. Yalnız və yalnız lirik musiqilər olacaq. Amma səhnə tərtibatı da gözəl olacaq. Mən Türkiyədə olanda da orada danışıqlar apardım, baxırdım, eləyirdim ki, nəyəsə maraqlı olacaq. Yanvarın haradasa 15-20-si arasında təsadüf eləyəcək. İnşallah. Konsertdən sonra siz dəvət eləyərək qonaq kimi o təəssüratları bizlərlə bərabər bölüşərsiniz. Elə o zaman Rəvan bəyin mahnısı gəlsin. Hansı mahnı? İndi çox sevilən bir mahnım var. Özümün xoşuma gəlir. Özümün repertuarımda ən xoşladığım mahnılardan biridir. Tənhayam. İndi yalnızam, indi tənhayam. Qayalar yıxacaq tufan kimi. Bəli, çox sevirəm mahnını. Onu oxuyacağam sizlər üçün. Olsun. Alışıram yaram sağalı Zaman dərdlərimə bir sığal çəkir Qəlbim köz içində sükut bağlasa Yenə də hər zaman səni gözləyir Yoxluğuna alışıram yaram sağalı Zaman dərdlərimə bir sığal çəkir Qəlbim köz içində sükut bağlasa Yenə də hər zaman səni gözləyir İndi yalnızam, indi tənhayam Özüm özümə unut, esəm də səni Hər an yağacaq bulut, bulut kimiyə İndi yalnızam, indi tənhayam Qayalar yıxacaq, tufan kimiyə Özüm özümə unut Desem de seni her an yakacak bulut, bulut kimiye?
aradan uzun zaman geçse de sevgimiz yarıda sona yetse de tek seni seveceğim iller ötse de ruhum canımdan kopup geçse de indi yalnızam indi tenhaya kayalar yıkacak tufan kimiye özüm özüme unut desem de seni her an yakacak bulut bulut kimiye indi yalnızam indi tenhaya kayalar yıkacak tufan kimiye özüm özüme unut desem de seni her an yakacak bulut bulut kimiye Teşekkürler. Çok severim bu mahnını da. Benim repertuarımda en sevilen kimler şeyden sonra o kimler bilir neler çektimden sonra en sevilen mahnılarımdan biri oldu. Çok az müddet geçti ki üstünden bunu okudum. Bu da sevildi. Ben de hemen okuyayım onu. Teşekkür ederim. Minusun belirim sen okuyarsın. İnşallah çok güzel. Neyse böyle bir şey hazırlarsan okuyarsan ben de şey diyerim. Mahnımı ben vermedim. Hiç kime vermiyorum. Neye göre? Çünkü bilirsiniz benden çok istediler ama bir çok sevdiğim bir insan yani benim yakın dostum biz doğrudan da birbirimizi çok seviyoruz. Melike Hanım'a verdim. Melike Hanım Esedova'ya. O mahnını o da ifadeydi. Kimler bilir neler çektiğim. Şehri de çok muhteşem oldu. Yani benim hoşuma gelmişti aslında ifası da şehirde. Ama böyle çok adamlar istedi ki kimler bilir vermedim okumağa. Çünkü pahalılık değil ha. Sadece olarak bilirsen adam insan öz mahnılarını istemir ki yani ben istemiyorum özümden başka kimse okusun. Ama Yusuf'a söz verdim ki bir dene sevenleri ayırdılar teze mahnı vereceğim ona. İnşallah. Yani tamaşaçıların karşısında söz verdim. Çok süper, muhteşem bir mahnı olacak. Sesine kulağı astım ona göre dedim. Benden ümumiyetle çok Resul Kanlı Halk Artisti Faik Ağayev okuyup benim repertuarımdan söylene söylene kalacaksam. Sonra şu Şebnem Tozlu okudu bu yakınlarda. Sevgi değilmiş. Demek bu isteyen sevgi değilmiş. Bir neçe ifaçılar var ki okuyublar. Şimdi bu tandemi devam ettireceğim. Yusuf'a da bir mahnı vereceğim. İnşallah. Yusuf'un sesi o kadar güzeldi ki. Dostum olduğuna göre demirəm doğrudan. Yusuf peki sen sorularım var Evan'a nesi? Sənət yoldaşındım, maraqlıdır mənə. Sualım odur ki, sağ olsun, var olsun. Mən onun 3-4 il bundan qabaq kimler bilir neler çektiğimi her yerde olanda toy məclisində, məclislərdə. Həmişə məndən o mahnı istəyiblər və o xeyrəmdə. İndi də sevdiyim belə bir sımasın Azərbaycanda 3-4 dənə sizi qulaq astığım, dinlədiyim müğənnilər varsa bilir Evan Qarayevdir. Mən onu çox istəyirəm və həm səmimidir, həm gözəl insandır. İnşallah da bir mahnı söz verir də mənə görə nə olacaq. Sizi üzr istəyirəm qonaq çağırmadan öncə. Biz düşündük, mən sizi keçən həftədən qonaq çağırmaq istəyirdim. Siz biraz nasaz idiniz, bu arada həmişə ayaq üstə olasınız. Çox sevindik ki, bugün gəldiniz. Dedi kimi çağıraq dedi Rəvan bəy dedi çox sadə səmimi onu dəvət elə doğrudan da görürsüz səmimi keçir. Səmimiyyət olanda hər şey əla olur. Pozitiv olur, maraqlı olur. Yox, səmimiyyət bilirsiniz nə olanda? Mən sizə deyim. Yenə də deyəcəm. Bu yaxınlarda Elşad müəllimlə bir kanala dəvət aldıq. Sevilən kanallarımızdan biridir. Orada sual verdilər ki, gənc ifaçılar, mən özümü gənc saymıram. Mən 10 ildir səhnədəyəm. 7 il sərasər Elşad Qarayevlə
bütün kanallarda, onda bilirsiniz ki kanallar yok idi da, dövlət kanalımız var idi. Mən dövlət kanalında çıxış edirdim Elşad bəylə bərabər. Sual verdilər ki, bu gənc ifaçılar nəyə görə biraz popüler olandan sonra özlərin belə, belə deyim də, yəni biraz başqa cür aparırlar, böyük aparırlar. O nədən irəli gəlir? Elşad müəllim, bəs siz 50 ildir ifa edirsiniz, siz çox sadəsiniz. Mən də Elşaddan götürmüşəm, yəni atamdan götürmüşəm bu sadəliyi. Yəni bizdə ümumiyyətlə hamımız belə ailədə. Dedi ki, qardaş, onlar liftdən qalxıblar, mən pilləkənlə qalxmışam. Ona görə. Yəni ki, mən əziyyətlə qalxmışam, ona görə. İndi o təzə çıxanlar liftlə qalxır. Ona görə bu sənətdə çətinlik gördünsə, əziyyət gördünsə, yəni mən neçə ildir, mən bunu deyə bilərəm. Artıq neçə ildir bu səhnədəyəm. Əziyyət gördünsə dəyər verəcəksən, hamımla da səmimi olacaqsın. Çünki vaxt olub ki, mən özüm də çox çətinliklə gəlmişəm. İndi çox tamaşaçılarımız deyəcək ki, mən qulaq asıb deyəcəklər ki, hardan çətinliklə gəlmişsən, atan olub, Elşad kömək eləyib. Amma müəyyən vaxta kimi, bax, bayaq da yenə də deyirəm, qeyd eləmişdim həmən verilişdə ki, baxın görün nə qədər sənətkarların evladları oxumaq istəyiblər. Amma 6-7 aydan sonra, 2 ildən sonra oxumağı yəni saxlayıblar, ifa eləmiyiblər. Çox sənətkarlarımız var ki, evladları oxuyublar. Mən çətinliyə dözdüm, axıra kimi oxudum, yəni axıra kimi dayandım bu yolda. Çünki böyük məhəbbət var idi. Bir də ki, Elşad müəllimin sözlərinə qulaq asdım. Yəni, əlbəttə ki, hər bir insan hansı yolu gedirsə, çətin yolu gedirsə, orada maneələr görür, çətinliklər görür. Və mən hara girməyəcəmsə, harada çətinlik görəcəmsə, o məni başa saldı. Yəni, sən buradan getsən, bu çətinliyi görə bilərsən. Bunu eləsən, bunu görə bilərsən. Belə oxusan, belə olar. Bu sözləri oxusan, belə olar. Hər bir şeydə. Ona görə də bu baxımdan mənim üçün asan oldu. Yəni, mən bu sənətin o şeydədir. Mən sənə səhnədə necə durmağı, kinoda. Yəni, mən bu sənətin çətinliklərini görmüşəm. Əzab əzətdiyi günlərin. Toylara da getmişəm, indi də gedirəm. Rayon toylarında, bu, bizdə deyirlər ki, çadır toyları bilirsən də. O çadır toyun əgər ifaçı çadır toyunda oldusa, oranı oxudusa, deməli o hər şeyi biləcək. Ora bir akademiyadır. Hə, bəli. Ora bir akademiyadır. Bilirsiniz, çox çətindir. Çox danışdım. Yaxşıdır. Problem yoxdur. Qonağımız siz nə qədər istəsə danışa bilərsiniz. Və mən istərdim ki, bir qonağımız da var. Çox şirin, mehriban bir xanımdır. Çox gülür. Ona gülmək bu arada yaraşır. Azərbaycanın ilk davul ustası xanım. Bəli, mən xanım deyirəm, davul ustası. Arzu xanımı dəvət eləmək istəyirəm. Xoş gəlmiş Arzu xanım. Buyurun, həmişə siz gələsiniz. Əyləşin. Keçin, buyurun. Salamlayıram sizi. Hoş gəlmişsiniz. Çox sağ olun. Siz çox sağ olun ki, mənə dəvət eləmişsiniz. Yəni, ilk dəfədir. Mən 2 ay olar yəni, başlamışam. Çox tez deyil yəni. Siz ilk dəfədir ki, məni qonaq dəvət elədiniz. Çox sağ olun. Rəvan bəy, sizi də salamlayıram. Məsulçilərimizi salamlayıram. Bəli. Elə bu arada mən istərdim ki, Ay Sevgilim mahnısı gələcək, bizim Arzu xanım da bizə kömək eləyəcək mahnıda. Mən bir gözəl şeir deyim, sonra başlayaq Ay Sevgilim mahnısına, hə Yusif bəy? Verilişin baş sponsoru Mano Supermarketdir. Çoxdan gözlədiyiniz Mano Supermarket artıq sizlərin ixtiyarındadır. Hər gün yeni keyfiyyətli ərzaq məhsulları ilə sizi qarşılayan Mano Supermarketin güləriz kollektivi alış-verişdə sizin ən yaxın köməkçiniz olacaq. Siz buradan ət və geniş çeşidli ət məhsulları, süd və süd məhsulları, un məmulatlarını əldə edə bilərsiniz. Təzə tərbiyə və tərəvəzlə yanaşı, evinizə lazım olan digər məişət məhsulları da Mano Supermarketdə. Yolunuzu Mano Supermarketdən salın. Mano Market sizin güvəndiyiniz marketdir. Ünvan Xırdalan şəhəri, Heydər Əliyev prospekti. Qırılsa, bir də barışmaz. Bir kimsəni sevməz, inan, qarışmaz. Yazan barmaqlarım daha çalışmaz. Ürəyimi qırma, canım sevgilim. Səninlə olanda günüm xoş keçir. Ürəyim sevincli, şirin su içir. Axırda kol kimi sən məni biçib, ayaqlar altına,
atma sevgilim. Ayaklar altına atma sevgilim. Ay sevgilim, gel sevgilim, bilirsen ki seni seviyorum. Sağlam içim, feste ettim, indim enem diye günüz. Ay sevgilim, gel sevgilim, bilirsen ki seni seviyorum. Sağlam içim, feste ettim. Vefasız olar mı? Seven sevdiğine doyar mı? Zamana vefasız olar mı? Seven sevdiğine doyar mı? Və qüvvət mənim bal səslim. Vaxt gələcək o ad çox populyar olacaq. Yusif bal səsli Yusif. Bax görərsiniz mən nə deyirəm olur. Arzu xanım bir daha xoş gəlmisiniz. Halaldır. Mən çox sevirəm. Mənim arzumdur. Uşaqlara dünən verdim ki mən nağarayı və davulu çox sevirəm və özdə o qədər bacarıqlı xanımam ki bir şeyə baxan kim yadımda qalır. Çox istəyirəm. Elə siz mənə bu işlə məşğul olaram inşallah. Neçə ildir məşğulsuz bu belə davulla? Davulla lap təzə, demək olar ki, uşaqlıqdan qarmonu ifa eləmişəm, aha, yəni mənim ixtisasım qarmondur. 8-9 yaşımdan, sonra universitetə qəbul oldum, İncəsənət Universitetində, nağara üzrə. Yəni, qarmon müəlliməsi işləyə-işləyə uşaqları müşahidə edirdim piyanada, nağarada, elə-elə mən də sizi kimi sevdim, gəldim bu sənətə. Lap yaxşı, inşallah yaxşı olar. Əllər bizə qüvvət, mən belə deyərdim. Bəli, Rəvan bəy, bizim canımız, bax, görürsünüz necə maraqlıdır. Nəsə belə bir konsertdə bir şey eləmək olar. Mən tanıyırdım, biz bu yaxında, yəni də kanalların birində bir verilişdə olduq. Hə, xanım oradaydı, mən artıq tanıyırdım. Hə, çox xoşuma gəlir davul ifası. Yəni, məndə də davulçu var. Arada deyirəm ki, bax, qulaq as gör, nətər ifa eləyir onu.
Orada o S var ya, o tak tak tak. O çok maraqlıdı. O S'i vuranda ben deyirdim ki bütün davullarda olsa çok yaxşı olardı ha. Bir sende takıldı var orada. Yani. Tak. Siz özünüz yeniliği eləmişsiniz onu. Sizden başka o var, o davullarda. Ben görmemişim. Yani Teymur var. Nağara ustasıdır. Teymur, aha, məsləhət verdi ki, belə bir iş görək. Məndə... Amma sizdən başqa görməmişəm bu davulların üstündə. Yoxdur, o ancaq Udarnikdə olur. Əla, super. Görürsünüz, bir şey istəyəndə hər şey olur. Demək, xanımlarımız da bacara bilirlər. Ona görə bir şey içdən istəmək lazımdır. Biz də içdən hər bir kəsə bol ruzi arzuluyuruq. Ona görə ki, mən sponsorlardan danışacağım. Bizim sponsorumuz Manu Market Xırdalan şəhəri Heydər Əli prospektində yerləşir. Çox gözəl, maraqlı, hər şey var orada. Tək market olaraq ərzaq məhsulları deyil, məişət avadanlıqları hər şey var. Uğurlar arzu edirəm. Bizə də Allah bol ruzi yetirsin ki, biz də gedək orada inşallah bazarlığımızı eləyək. Manu Market bizim seçimimiz olsun, sizin də seçiminiz. Və mən bir şey də nəzərə alım. Mən yaxınlaşmaq istəyirəm bizim canımız musiqiçilərimizə, mehriban kollektivimizə. Dostlar, bilmirəm bu mənim məndən asılıdır yoxsa musiqiçilərimizin asılıdır. Mən hansı kollektivə düşürəmsə, istər çəklişdə oluram, başqa yerlərdə oluram, hər kəs mehriban olur. Elə Dünya TV-nin bütün kollektivi çox mehribandır. Kamera arxasında əyləşənləri sağ ol deyirəm və bizim efir rejissorlarımızı sağ ol deyirəm və bütün dünya işçilərini, hər kəsi burdan salamlayıram. Uğurlar arzu edirəm. Ona görə çox mehriban, gözəl kollektiviniz var. Allah sizləri var eləsin. Elə mən də o kollektivin bir üzvüyəm. Və mən istərdim, onlar birincidir. Ansamblını bir daha salamlayayım. Tural bəy, sizə də Allah qüvvət versin daim olaraq. İnşallah çox işlərimiz olacaq. Və əzizlərim, kim toylarına, şən günlərinə bizləri görmək istəyirsə, Yusif bəy, müğənni kimi məni aparıcı və gözəl ansamblımızı görmək istəyənlər, aşağıda ünvanlarımız gedir, Instagram adreslərimiz və nömrələrimiz gedir. Əlaqə saxlaya bilərsiniz. Mən də Yusif mənlə bərabər çalışıram. Şən günləriniz olsun, biz də gələk orada çıxış eləyək. Allah hər kəsə şən günlər qismət eləsin, inşallah. Bəli, çox sağ olun dostlar. Və mən istərdim ki Rəvan bəy oxusun. Oxusun. İndi bilmirəm Tərlan ora nə təqdim eləyib, amma doğrudan da məni tamaşaçılara sevdirən ilk mahnım oldu. Hı-hı. Kimlər bilir nələr çəkdim, çox sevildi. Mən deyim ki, elə mahnılar var ki, bir dəqiqə vaxtınızı alacağım. Buyurun. Elə mahnı var ki, özümün xoşuma gəlir, o mahnı sevilmir. Məsələn, kaset, o vaxtı kaset bırakırdıq da biz, hı-hı, studiyalar var idi. Sonra keçdik yavaş yavaş diska. İndi heç disk yoxdur, flaşa keçmişik. Flaşkada gətiririk mahnıları. Yəni mən diskin vaxtından danışıram, kasetə hələ yaşım çatmır. Onda çox gənc idim. Disk bırakanda 10 dənə mahnı oxudum. Heç biri, yəni 8-in sevirdim. İnanırdım ki, seviləcək. Amma diskin dolması üçün sonda bir mahnı oxudum ki, hansı ki, bunu da oxuyum disk dolsun da. Yəni, heç olmasa. Hə, diski satışa bıraxam. O oldu, kimlər bilir nələr çəkdim. Gəldi 8 mahnı qulağa. Yəni hansı mahnıya ki, belə yanaşırdım ki, yəni oxuyum, disk satışa çıxsın, vaxtla bıraxılır da. Bilirsiniz, 50 dəqiqə olmasa o disk bıraxılmır. Və mən Avropada, Çexiyada bir tanışımız var. Həməşə oradan bir insan tanıyırdı. Bir 32 ildə Azərbaycanda yaşamır. Deyirdi ki, Rəvan Qarayevi tanıyırsınız. Deyirdim ki, hə, mənlə dostluq eləyirlər o insanlar. Azərbaycana gəlmişdi. Deyir ki, vəsə onun bir mahnısı Azərbaycana bir müğənni tanıyır. Təsəvvür edin, bir müğənni Allah haqqı. Kimlər bilir nələr çəkdiyimi. Doğrudan, çox gözəl mahnıdır. Mən onu deyəsən bir xanım da var, deyəsən onun ifasını eşitmişdim. Bəli, bəli, salamlayırıq burada Məlikə xanımı. Hərəsinin öz oxuma tərzi var, Rəvan bəyin də Məlikə xanımın da. Bəli, çox gözəl mahnıdır. Bəli, zəhmət olmasa gəlsin. Verilişin baş sponsoru Mano Supermarketdir. Ünvan Xırdalan şəhəri Heydər Əliyev prospekti. Kederim sonu yoktur.
Dünya kadar tenhayım ben. Tek seninem, senin önden. Kimler bilir neler çektim. Ömür boyu seni sevdim. Dünya kadar tenhayım ben. Tek seninem, seninem ben. Keşke yine sevebilsem, nefesini duyabilsem. Dünya sensiz eşdirmene, dertlerimi bilebilsem. Keşke yine sevebilsem, nefesini duyabilsem. Dünya sensiz eşdirmene, dertlerimi bilebilsem. Kimler bilir neler çektim. Ömür boyu seni sevdim. Dünya kadar tenhayım ben. Tek seninem, seninem ben. Kimler bilir neler çektim. Ömür boyu seni sevdim. Dünya kadar tenhayım ben. Tek seninem, seninem ben. Kimler bilir neler çektim. Ömür boyu seni sevdim. Dünya kadar tenhayım ben. Tek seninem, seninle ben. Kimler bilir neler çektim. Ömür boyu seni sevdim. Dünya kadar tenhayım ben. Tek seninle, seninle ben. Verilişin baş sponsoru Mano Supermarketler. Ünvan Xırdalan şəhəri Heydər Əliyev prospekti. Bəli, mən efirdə mənə deyirlər ki, sən nəyə görə müğənnilərə bəy deyə müraciət edirsən? Denən dostumdur da, məsəl üçün Rəvan denən bu hörmət əlaməti olaraqdır. Təbii ki, dostumdur, canım cəhərimdir. Allah sizə ömür versin. Rəvan, çox istəyirəm xatirivi. Çox gözəl insansan. İnşallah yaxşı olar. Hətta bayaq mənə bir şey dedi. Alınsa, Allah izin versə, konsertim mən aparıcı olacağım. Alınsa inşallah. Tək ki, salamatçılıq olsun. İnşallah. Yaxşı olar inşallah. Bəli, belə bir şey deyərdim. Bir dənə sual verəcəm sizə. Üzr istəyirəm, şəxsi sual olacaq. Mənim özümə. Bəli. Buyurun. Elə Yusifə də verəcəm o sualı, amma əsas sənə verim sonra, maraqlıdır. Yusiflə mən gün axşama kimi bir yerdə oluram, bezdir olsa mən axşama kimi sualım sizədir. Bax, belə gözəl işdə mahnılar oxuyursunuz, mən deyərdim çox yanıqlı mahnılardır, insanın ürəyinə çox toxunan mahnılardır. Sevirsiniz? Mən yox. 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 Sadə, qısa. Qısaca, qısa və lakonik yox. Sevmirəm. Sevmirəm. Sevir. Həyatımda heç kim yoxdur. Aha, onu demək istədiniz. Yəni, bəlkə də olsa sevəcəm. Amma hal-hazırda heç kimi sevmirəm. Çünki bilirsiniz, mən biraz xəsiyyətcən ində ola bilər ki, mən biraz başqa necə deyim, nə özümə nə deyim, tipaj desəm düz çıxır. Heç tipaj deyə bilərəm. Başqa tipajdadım. Yəni necə mən demirəm, bax, özümdə hər şey düzdür, hər şey 100%-lıq əladır. Yox, hər bir insanın səhvləri də var. Özümdə o çatışmayan müəyyən şeylər var. Onu düzəltməliyəm özümdə xəsiyyət baxımından. Amma axtardığım da ki, indi bu yaxında görək də. Qismət. Bəlkə o məni tapdı. Məni tapmam biraz çətin oldu. Sevmək bilirsiniz nədir? Yəni dost, möhkəm dost olmaq olar. Kimdənsə dostluq eləmək olar. Mənim dostlarım çoxdur, xanımlardır, lap çoxdur. Bu sənətdə olan yoxdur. Bu sənətdə ümumiyyətlə şou biznesdə
hamını tanıyıram, salam aleyküm hamı ilə. Var, amma dostum yoxdur. Dost bilirsiniz, dost bilirsən də necə? Dost başqa şeydir. Yəni o yoxdur. Sadəcə olaraq, amma belə başqa işlərlə məşğul olan, başqa sferada olan xanımlar, bəylər çoxdur dostlarım. Arzu edirəm ki, Allah Taala hamıya yaxşı dost qismət eləsin. Amin. Yaxşı dost tapmaq indi doğrudan çətindir. Çətindir. Tapırsan, baxırsan ki, nəyəsə görə, nə üçünsə, nöşünsə, o səninlə dostluq eləyir. Onu da mən tez hiss edirəm. Ümumiyyətlə, məndə psixologiya güclüdür. Biz ifaçılarda tək məndən söhbət getmir. Gəlin, belə danışaq. Biz əgər toyları idarə ediriksə, siz bilirsiniz də toy necə çətindir. Bəli, bəli. Oxumaq da, ifa eləmək də, idarə etmək də çox çətindir. İndi orada müxtəlif insanlar olur. İndi aydın məsələdir ki, bu heç kimə gizli deyil. Orada içkili insanlar da olur. Toy elədir ki, orada içki qəbul edən olur. Çox yaxşı insanlar da olur. Amma içkili insan bir insanı başa sala bilmirsən. Amma biz 200 insanı hardasa orada toyda çalışırıq ki, yəni hər şey yaxşı olsun. Hamının istəyin yerinə yetirək qaydasında. Toy çox çətindir. Ona görə də biz psixologiyanı artıq o işlə məşğul olmasaq da bilirik. Baxanda, məsələn, mən bir yarım saat bir adamla söhbət edeyim, bilim ki, o necə insandır. Allah hər kəsə toy qismət eləsin. Biz də gələk Rəvan, Yusif, mən, bizim ansamblımız gələk, iştirak eləyək inşallah. Bizə də xoş olar. Gözəl tamaşaçılarımızın xoş günlərini aparmaq bizə də şərəf olar. Allah elə mənim özümə də toy qismət eləsin. Amin inşallah. Amin. Arzu xanım, bir iki sual da sizə verim. Siz necə? Belə, yəni davuldan başqa nəsə əlavə sənətiniz var? Qarmon da başa düşdüm. Tamam, başqa bir sənətiniz. Yəni incəsənətə aid olmayan. Nağara müəlliməsiniz ancaq. Aha, başqa sənət nə şeir mi deyim, yazmaq mı, şeir yazmaq deyim, rəqs eləmək nəsə belə müğənnilik mi deyim? Yox. Yoxdur, başa düşdüm. Onda elə sən elə davulunu çal, mən də şeirimi deyərəm. Bəli. Bu ifaçılıq sənəti elədi ki, yəni o varsa bundan böyük istedad yoxdur. Bəli, musiqi qabda varsa sən çox şey bacaracaqsan. Musiqiyə aid olan, ümumiyyətlə incə sənətə aid olan çox şey bacarırsan. Yəni artıq səndə Allah Taala tərəfindən bir vergidir bu verilib. Yəni, baxın, mənim o sintisatr çalanlarım toydan sonra belə, məsələn, toy qutarır, keçirdirlər sintisatr boyunu, biz düşəndə aşağı deyirlər ki, sən nə var, işin asan deyir, bizə bax, deyirəm, qurban olma Allah, yəni, hər şey bizdə nə varsa buradadır, da. Tək bizim səsimizə dəyməsin, heç aynen, özümüzə aynen. Görə yox, ha. Yəni, bu birə səmimi çıxmır, bir 50% özümüzə görə, 50% da insanlara görə ki, biz onlara ancaq yaxşı mahnılar bəxş edək. Gözəl, həmişə, mən həmişə demişəm, qonşularıma da deyirəm, dostlarıma da deyirəm ki, kəş Allah Taala işimizi bizə salsın. Bizim nədir? Yəni, biz həmişə xoşməramlı, yəni biz toy istəmişik, həmişə bayram istəmişik. Ona görə də bu qədər. Yəni də çox danışdım. Ev yoxdur, xoşdur. İnanırsız xoşdur. İnsan var ki, çox danışanda adam ondan bezir. Doğrudan Yusuf, necə səhv deyirəm? Yeganə insanlardır ki, onlara utanıram deməyə ki. Məsələn, özümdə utanıram. Məsələn, həkimlə otururam. Deyirəm ki, Allah mənimkimi sənə salmasın. Sən ki, mənə salsan, mənimkini sənə salmasın. Amin, inşallah. Hə, Yusuf. Belə, mən bu arada demək istəyərdim. Baxın, görürsünüz, necədir? Rahatdır divanlarımız. Çox rahat. Sərvi Mebel Parkını təşəkkür edirəm bütün kollektivə. Çox sağ olun. Belə gözəl divanlar üçün. Necədir, Rəvan bəy? Arzu xanım, rahatdır? Əla. Bəli, bax, cihiz almaq üçün, evinizdə təzə ev almaq üçün, inşallah Allah hər kəsə ev qismət eləsin, elə mənim özümə də belə gözəl mebelləri mən də gedim Sərvi Mebel Parkından alım. Təşəkkür edirik Sərvi Mebel Parkı, çox sağ olun, müştərilərimiz bol olsun, bizim sponsorumuz çox sağ olun, təşəkkür edirik. Bəli, hə Yusif, mən istəyərdim ki, Rəvan birdən də mahnı oxusun. Rəvan, nə mahnısı olacaq, əzizim? Sonda... Ən axırıncı ifalarımdan, yox, ən axırıncı sənə məktub yazıram. Ondan əvvəlki ifamdır. Bu da, yəni, sevilən bir ifadır. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam. Bizdə də şamlar sizdə də bunlarda şamı gördüm, gecə, şamlar, hamısı var. Maşallah, bu efir mahnıya uyğun, efirə uyğun bir mahnıdır. Mahnı da efirə uyğundur, uyğun efir də mahnıya uyğundur. Belə deyək. Dəvətə görə bir daha çox sağ olun. Çox razıyam, verilişdən də çox razıyam. Hər yanda gedib belə gözəl zövq ala bilmirsən. Elə gedirsən, danışırsan, çıxırsan, burada oxumaq da var, səmimiyyət də var, danışıq da var. Yusuf da ki, mənim qardaşım da, dostum. Çox sağ ol ki, var o ki, gəldin. Allah razı olsun. İnanırsan, bizə də çox doğrudan sevinirik. Sənə inşallah çox İnşallah konsertə də sağırsa gedirik. Konsertə söz verdim sizə. Bir deyərsiz, bir neçə bilet dəvətnamə verəcəm sizə konsertə. Təşəkkürlər, lap istəsəz özümüz də alaraq problem deyil. Birincisi, siz mənə konsertə gedəcəksiniz mənlə bir yerdə. Çünki mənim yanımda olmazsınız orada. İnşallah, o heç. İkincisi, siz bilet neyirsiniz, yanımdasınız da.
Heç bir şey. Çox sağ olun. Bəli, izləyicilərin nəzərinə rəvan, bəyin yanvar ayında konsert olacaq. İnşallah. Bilet istəyənlər mən özüm də Instagram səhifəsində, mənim də izləyənlər çox da aşağıda Instagram səhifəmdə gedir. Mən onu reklam eləyəcəm orada. İstəyənlər məxsus mənə müraciət eləyə bilərlər. Düzdür, rəvan. Düzdür. Bəli. Gəlsin bizim gözəl musiqimiz gəlsin. Verilişin baş sponsoru Mano Supermarketdir. Çoxdan gözlədiyiniz Mano Supermarket artıq sizlərin ixtiyarındadır. Hər gün yeni keyfiyyətli ərzaq məhsulları ilə sizi qarşılayan Mano Supermarketin Güləruz kollektivi alış-verişdə sizin ən yaxın köməkçiniz olacaq. Siz buradan ət və geniş çeşidli ət məhsulları, süd və süd məhsulları, un məmulatlarını əldə edə bilərsiniz. Təzə tərbiyə və tərəvəzlə yanaşı, evinizə lazım olan digər məişət məhsulları da Mano Supermarketdə. Yolunuzu Mano Supermarketdən salın. Mano Market sizin güvəndiyiniz marketdir. Ünvan Xırdalan şəhəri, Heydər Əliyev prospekti. Gitmək ürək istər Çıxış yolum mənə göstər Belə getmək ürək istər Çıxış yolum mənə göstər Belə getsən ayrılıqla hər şey bitər Son dəfə gəl Görüşən ömür yetər Belə geçsən ayrılıqla Hər şey bitər Son dəfə gəl Görüşən ömür yetər Bu gecə şamları düzüb Sənin gəlişinə Yandıracam əzizim Şərəbı badəyə süzüb Sənin şərəfinə Dolduracam əzizim Sənə də gülmədi həyat Anladım bunu Dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim. Şərəbı badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim. Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim. Səni sevən darıxır çox Gələcəyə ümidim yox Səni sevən darıxır çox Gələcəyə ümidim yox İndi sənsiz keçmir zaman Dolur gözüm Kövrəlirəm hər gün yaman Dolur gözüm İndi sənsiz keçmir zaman dolur gözüm Kövrəlirəm hər gün yaman dolur gözüm Bu gecə şamları düzüb sənin gəlişinə Yandıracağım əzizim Şərəbı badəyə süzüb sənin şərəfinə Dolduracağım əzizim Sənə də gülmədi həyat Anladım bunu dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim Şərəbı badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə
sene ağlayacağım azizim. Şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı baldeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere bakmayacağım azizim. Bu gece şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı baldeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, belli günlere ağlayacağım azizim. Verilişin baş sponsoru Mano Süpermarket'tir. Ünvan Hırdavan Şehri, Heydar Aliyev Prospekti. Sevgilim, deyirsən gedirəm toya. Qurbanam kifriyə, bu qaşa boya. İsti bir rəy qoyma soya. Sevgilim, nəfəsim cananım mənim. Sevgilim, sən əsla baxma yad qıza. Qoyma isti ürək çevrilsin buza. Sən məni dəyişmə başqa qızmıza. Sevgilim, nəfəsim cananım mənim. Axşam olan kimi mən darıxıram. Səni düşünürəm, mən darıxıram. Telefon zəng çalır, mən darıxıram. Sevgilim, nəfəsim cananım mənim. Hamıdan çox yanan, yananım mənim. Sevgilim, nəfəsim cananım mənim. Biraz xəstəyim. Allah şəfa versin, bilirəm. Amma sadəcə olaraq bir balaca. Havalar soyuqdur, soyuqdur. Allah şəfa versin. Və mən istərdim ki, bu gözəl geyimə görə təşəkkür edim. Gürkan Demirkan, həmişəki kimi bu geyim bu arada mənə hədiyyədir. Hədiyyələriniz bol olsun. Çox sağ olun. Neftçilərdə yerləşir metron düz yanı. Kim istəyirsə gedib, bax, belə bir gözəl geyimlər ala bilərlər. Gürkan Demirkan, aşağıda ünvanlar gedir. Müraciət edə bilərsiniz. Başda Əfqan bəy olmaqla bütün kollektivə təşəkkür edirəm ki, çox sağ olun mənim nazıma. Dözürsüz, kaprizlərimi çəkirsiniz. Düzməklə çox kapriz eləyən xanım deyiləm. Amma sağ olsunlar, təşəkkür edirəm. Və mən saç, makyaja görə həmişəki kimi sadə. Rito Şibadova, Rəxşəndə xanıma təşəkkür edirəm. Çox sağ olun. Əlləriniz, qollarınız yorulmasın. Haqqınızı halal edin. Allah razı olsun. Və belə deyək, Yusif.
Sonda bir mahnı gəlsin, Yusifin mahnısı. Ürək sözlərinizi alaq sizin, sonra qaç mahnısını mən istəyərdim. Sevirəm o mahnını. Nə gəlsin? Canlı oxu, hə, əla. Onda canlı olsun, hə? Olsun, canlı olsun. Yox, qaç qalsın gələn dəfə inşallah. Və çox sağ olsunlar, var olsunlar ki, Rəvan bəy xanımız da dəvətimizi qəbul etdi. Və tamaşaçılarımız sağ olsunlar, var olsunlar, bizləri izlədilər. Var olsunlar deyirəm. Rəvan bəy də ürək sözləriniz var, bizə xeyir duanız. Təşəkkür edirəm. Dəvətə görə çox gözəl veriliş idi, xoşuma gəldi. Yəni bayaq vurğuladım ki, aura burada elədi ki, adam istirahət eləyir. Bəli. Uzun ömürlü olsun. İnşallah. Axarıncı olsun. Yəni bilirəm ki, bu veriliş çox seviləcək, çünki lirik musiqilər gecə vaxtı dinlənilir. Bəli. Özümdən götürürəm. Mən evdə olanda məsələn gecələr ancaq qulağımda qulaqcıq lirikalar dinləyirəm, təzə nəyifalar varsa onların hamısını dinləyirəm. Yəni bu qədər deyəcəydim. Tamaşaçılar da izləsinlər, həmişə çox maraqlıdır. Təşəkkürlər. Həmişə sən gələsən, xoş gəlmisən. Allah səni də var eləsin. Elşad bəy salamlarımızı çatdırarsan, Allah onu da var eləsin. Yusif bal səsim, sən də var eləsin. Gəl, gəl, gəl. Gəl bura Arzu, gəl bura, gəl bura, gəl bura. Və bilirsiniz, inşallah bu gündən sonra Arzu xanım bizlə bərabər çalışacaq. Ansamblımız özü başqa ansamblarda da çalışır və indən sonra bizlə çalışacaq və Tural bəy çox sağ olun. Sizə və uşaqlar sizə Allah sizi var eləsin. Təşəkkür edirəm. Gözəl musiqilər üçün çox sağ olun. Başlayaq. Başlayaq. Verilişin baş sponsoru Mano Supermarketdir. Ünvan Xırdalan şəhəri Heydər Əliyev prospekti. Sen deyeceğim sözler.